Bura Naxçıvanın saat meydanı. Elə gələn kimi, şəhərə düşən kimi gəldi burada bir oturaq, bir çaydan, kofedən içək. Naxçıvanda yarmarka. Zor bulaq. Bir dəqiqədən artıq deyilənə görə burada əli saxlamaq olur. Dağ sanatoriyası. Dağ, bu nədir? Dağ keçisidir də. Dağ keçisi. Ordubad rayonu ərazisində yerləşən Qeysəriyyə kompleksi. Hayf ki, bazar günü gəldiyimizə görə bağlı idi, amma çox gözəldir. Nədir bunun adı? Alanar? Bu şaftalı. Bu şaftalı alanar. Ha, bu şaftalı. Eçən dəyibə? Kilosu 30 manatdır. Kilosu. Bir də var əncik. Tək tək satılmır. Əlincə qalası bu qədər yolu aşağıdan gəlmişəm, artıq bir bu qədər də qalıb. Naxçıvan bələdçi. Şey necə, belə, ayı. Əlincə qalası axır ki, gəldik, çıxdıq.